Qədəbəydə 17 yaşlı qızın 50 yaşlı kişiyə ərə verildiyi daعونur. Qalanius.com xəbər verir ki, bu barədə məlumatlar sosial şəbəkələrdə yayılıb. İddialara görə, evlənən qızın 17 yaşı var. O, 50 yaşlı Elfak Şəkərbəyli ilə ailə həyatı qurur. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə şəhərindəki regional qrupunun baş inspektoru Eşkin Qasımov Qalanius.com-un sorğusuna cavab olaraq bildirildi ki, hadisə yenidir. Lakin ideal adialandır. 17 yaşlı qız evlənmir, nişanlanır. Bu barədə polisi hər hansı bir müraciət daxil olmayıb. Qanunla da nişan mərasiminə müdaxilə edə bilmirik. Şəxs yetkinlik yaşına çatıb, könüllü nişanlanır.